Selamlar herkese. Bugün size Nur yerli taş makyajı elədim. Hem niye dünən məlum programa verilişə baxarken Nur yerli taşın makyajı diqqətimi cəlb elədi. Həmişə onsuz da bəyənirəm. Lakin dünən fikirləşdim ki, bunu mən də edə bilərəm və sizə göstərə bilərəm. Fikirləşdim ki, sizə də maraqlı olar. Bilmirəm nə dərəcədə alındı, oxşadım mı, oxşatdım mı, amma texnika mənə gəlir ki, hamısını düz eləmişəm. Lakin üz cizgiləri əlbəttə vəsairə öz sözünü deyir. Nur yerli taş deyəndə sizin ağlınıza nə gəlir? Mənim ağlıma böyük aksesuarlar, eyeliner və kipri gəlir. Ümid edirəm ki, doğrudan da bəyənəcəksiniz. Maraqlı olsa like düyməsini sıxmağı unutmayın. Hələlik növbəti videolarda görüşənə dək. İlk olaraq baza istifadə edirəm. Daha sonra isə gözaltı kölgələrimi örtmək üçün Anastasia Beverly Hills'dan bu iki rəngi qarışdırıram və Beauty Blender-ə yayıram. Üzümdə olan xırda qüsurları da bu paletkadan ən açıq rəngli konsilerlə örtürəm. Tonal krem olaraq isə mat bir tonal krem istifadə edirəm. Çünki Nurella'nın üzü həmişə matdır və açıq rəngli tonal krem istifadə edirəm. Çünki rəngi mənimkindən çox ağdır. Keçirəm gözlərə. Gözlərimin üzərini bu kirşanla sabitləyirəm ki, göz kölgəsi göz qapağıma yığılmasın və Naked'dan qəhvəyə bir rəngi qatlanma bölgəsinə tətbiq eləyirəm. Bu qəhvəyə rəngin üzərinə Inglot'dan daha boz çaları olan qəhvəyi tətbiq eləyirəm. Çünki Nurella'nın makyajlarında fikir verdim, gözünün üzərində boz çalarlar daha çox olur. Təmiz fırça götürüb bu neytral rənglə göz kölgəsinin kənarlarını yayıram və sərt sərhədlər olmasın deyə. Gözümün altına da üzərinə tətbiq elədiyim qəhvəyə rəngdən tətbiq eləyirəm. Gəldik makyajın əsas yerinə. Bu eyelinerdir. Maybelline-dən istifadə edirəm və Nurella'nın həmişə bir imzası kimi çox qalın və uzun eyeliner olur. Mən də çalışacağım qalın və uzun eyeliner çəkim. Eyelinerlərimi səliqəyə salmaq üçün konsiler tətbiq eləyirəm. Düz eyelinerlərim biraz bir-birindən fərqləndi, amma bu qüsura göz yumum. Gözümün, göz qapağımın üzərinə isə açıq rəngli MAC Paint Pot tətbiq eləyirəm. Concealer MAC Prolonger istifadə edirəm və gözümün altına Beauty Blender ilə yayıram. Nur yerli taşın burnu biraz ətli olduğu üçün həmişə kontur onda hiss olunur. Mən də öz burnumu kontur edirəm. Maskara olaraq isə Isadora'dan Bold Maskara istifadə edəcəm. Çox tətbiq eləməyəcəm, çünki taxma kipri istifadə edəcəm və taxma kipri də çox sıx olacaq. Gözümün içinə isə nude rəngli belə bir qələm tətbiq eləyirəm, çünki
Nur Yerli Taş'ın makyajı həmişə köhnə türk filmlərindəki kimi bol kiprikli və gözün içində mütləq ağ qələm olur. Alt kipriklərimə isə klinikdən bu bottom lash maskara tətbiq edirəm. Dediyim kimi köhnə türk filmlərindəki kimi kirpiklər ön planda olur. Və onun makyajlarında bronzer, konturlama çox az olsa da tətbiq eləyir və yanağımın yuxarı hissəsinə tətbiq edirəm. Ənlik olaraq mənim yadımda nəsə belə qalıb ki, onun üzündə həmişə şaftalı tonlarında ənlik olur. Highlighter heç istifadə etmir, yəqin ki, mən görməmişəm, yəni onun üzünün parladığını. Lakin mən istifadə edəcəm sırf görüntü üçün. Makyajı sabitləmək üçün kirşanı tətbiq edirəm və bu anda yadıma düşür ki, qaşlarımı hələ düzəltməmişəm. Norella'nın qaşları düzdür. Mən də öz qaşlarımı düz çox sevirəm və düz də edirəm. Və Anastasia Beverly Hills-dən Brow Gel-lə edirəm. Və əlbəttə ki, Norella'nı xatırladan detal, nude dodaq boyası. Mən biraz rəng atmaq üçün altından qəhvəyi tonda bir qələmlə keçirəm. Üzərindən isə MAC-dan Creme Nude dodaq boyasını istifadə edəcəm. Mənə gəlir ki, onun özü də bu rəngdən, amma qələmsiz istifadə edir. Lakin qələmsiz mən o qədər də bəyənmirəm. Çox sönük bir rəngdir. Burnumun ucuna highlighter tətbiq edib makyajı bitirirəm. You got me feeling like a child now. Every time I see your bubbly face, I get the tingles in a silly place. It starts in my toes and a crinkle my nose.